Studiya Krasnoyarski, Sabir Production təqdim edir. Yorulmayasınız, gözünüz aydın olsun. İnşallah büyük oyunda. Özürək sözlərimi onu deyirəm, belə Allah mübarək eləsin. Geçərsin, geçər, yaxşı olan olsun. Böyük oyunda yığılarkən, böyük oyunda da yine hamımız iştirak edir. Can sağ olsun, Allah mübarək eləsin. Əlləriniz var olsun. Sağ olun. Mən de Hollandiyadan gəlir, kartof təmizləyirəm. Elçməni var. Ha, kartof təmizləyirəm hələtlə. Əsas... Əsas bak bu işdir, bak soğanı soymaqdır. Kartof təmizləmək. Hə. Allah mübarək eləsin, böyük oyunu görəm. Sağ ol. Mübarək olsun, böyük oyun görək. Nəvəməm, dünyada nə arzusu var ona çatsın. Ata alan alıb büyüsün, yarayan bəndələrdən olsun. Xoş günlər görsün, Allah babası belə böyük bir şey eləsin. 100 il yaşasın, onu da sağlanan xoş günlər. Amin. Deyir, dövlətdə dəvə, ovqatda nəvə. Şirindir, şirin, şirindir nəvə. Bunu mən demirəm, atalar deyir. Allah büyüksün. Allah büyüksün. Kurban oğlumuz yeçi olan olsun. Böyük toynayı alak. Amin. Sen canı sevilsin. Atasının, anasının canı sağ olsun. Böyük toynayı alak. Böyük toynayı alak. Uşaklar, eminamanlı olsun. Şakir bağda bir gün dersen, güzellerde cafa görsen, yarın bana bu sevilsen, yarın bana bu sevilsen, sağda bir, solda bir, yarın bana bu sevip, sağda bir, solda bir.
Güzel günümüz mübarek olsun. Kim kemeyer batar geyden, turnalar batar geyden. Bu dünyaya bir göz güldü. Thank you.
babamız adından da belə deyək. Onun harbimiz bilirik. Yalnız gözəl günümüz, böyük məclisimiz də sabah davam eləyəcək. Gün də yenə Allah mübarək eləsin deyirəm, xoş gəlibsiniz. Sağ olun, bu qədər qardaş. Məclisi də aparmağım üçün hələlik tamadamız gelişibdir. İndi ona qədər kimsə idarə eləmək özləri yenə. Valla mən burada özüm də qonağam, mənim özüm burada yaşayan döyəm. Yani burada özler bilər, bir nəfər yani tamada gelene kadar idare eləyər. Sağ ol, belki özünüz biraz idare eləyərsən, bizim Gürcistan'da daha müğənnilərin özleri idare eləyir. Her seher eyvana boylanıp bakın.
el kadar Çok sağ olun, çok var olun. Bir daha mübarek olsun. Bir daha tebrik ediyoruz sizleri. Gözünüz başınız aydın olsun. İnşallah ay gözellerimiz. Allah böyük oyunu kismet eylesin. Azerbaycan'dan size çoklu kucak dolusu salam getirmişim. Ben de bugün geldim. Dünen yoksa gün ben de üzül istedim böyüklerden. Nevemin Müslüman olan günüydü. Ben bilirim bu sevinç ne demekti. Ben de öz nevemin toyuna gitmiştim. Oradan da bugün geldim. Allah hamıya toy kismet eylesin. Çoklu çoklu böyle gözünüz başınız aydın olsun. Böyük toyunu görürsünüz inşallah. Çok sağ olun. Çok sağ olun. Bir daha bu güzel günümüz mübarek olsun. Efalınız hoş, her birinizde nuş, meclisimiz hoş geçsin. Ben bu güzel günümüzde, aziz değerli kirveler. Aziz değerli kirveler. Balaca Bey'imizin atası ve Balaca Bey'in kirvesi. Biz sizleri davet edelim musikli meydanımıza. Derdin kalın, ben değerim. Bu kohumluk ebedi daim olsun, gözleriniz aydın olsun. Ebedi daim olsun ama ben kirveden bir söz soracağım. Hayiş yok, söz soracağım. Siz söz verirsiniz mi ki bu boyda cemaatin gözünün karşısında? Beyimizin nişan üzüğünü siz alacaksınız. %100. İnşallah, tebrik ederim. Güzel musiklerimiz gelir, kirve severler. Her biriniz rekse davet ediyoruz. Elbette ki çok çok mübarek olsun.
bir məlumat verilib. Bu gözəl günümüzdə baba, nənələr gəlib. Gözəl doğma diyardan, Gürcistan mahalından. Mən əziz dəyərli nənələr, babalar, biz sizləri dəvət edirik musiqili meydanımıza. Evladdan da şirindir, şirindir nəvə. Nənəm və babalar, biz sizləri dəvət edirik musiqili meydanımıza böyük məmnuniyyətlə. Bu gözəl gündə sizlərdən də bir gözəl ürək sözləri, xeyir dualar və bir gözəl rəqs eləyəsiniz. Biz də sizin sevincinizə şərikik. İndi isə sizlərdən bir gözəl ürək sözləri, bir xeyir dualar. Buyurun, söz meydanı sizlərindir. Çox sağ ol. Mən də bugünkü günü təbrik edirəm. Mən bir söz deyim ki, bugünkü günü, bu gözəl günü gözləyən insanların hamısının sağlığı olsun. Bütün balalara bu gözəl gündən pay olsun. Bu gün mənim nəvəmin kiçik toy günüdür. Yeyib sən gözəl Qarayazı xalqının sağlığı olsun. Eşq olsun Qarayazı xalqına. Nənə baba doğrudan da gözəldir. İnandırayım seni en çok nenem baba nene gözleyer. İndən belə maşallah olsun. Nevemizin büyük çiçik toy gündü. Arzum budur böyük toyunda da Qarayazı xalqına kısmat olsun. Nene babalar koy başla olsun. Qohum əqrəbələrinin hamısının gözleri aydın olsun. Ayna xanım gözün aydın olsun. Rahilə də hamısı bab burada maşallah olsun. Gün o gün olsun ki böyük toyda koy bizə kısmat olsun. Yey içək deyək gülək. Yeyim sen insanların hamısının sağlığı olsun. Nevem de koy büyüsün büyük bir oğlan olsun. Ay kurban sağ ol derdini. Koy senin sağlığın olsun. Çiçik doyum mübarek olsun. Ben bir de arzum budur ki koy burada oturan şəxslərin Rusiyada olan Azerbaycan xalqının bütün nevelerine, balalarına bu gözəl gündən pay olsun. Eşk olsun Azerbaycan milletinə. Eşk olsun qara yazımıza. Eşk olsun bugünkü günə. Mübarek, mübarek olsun. Sağ olun. Çok sağ olun. Biz de sizlerin təbriklərinə qoşuruq. Nənələrimiz haradadır? Əziz, dəyərli nənə. Cəlay nənə. Gözləriniz aydın olsun. Bir təbrik də sizdən dinləyək. Sonra bir gözəl rəqs eləyəsiniz. Aynı xanım ilə gözlər aydın olsun. Yaxşı, canınız sağ olsun. Həməşə belə xeyir işlərdə olun. Xeyir işlərdə olun həməşə. Xoş gəlirsiniz ay qonaqlar. Ay mənim oğlanlarımın dostu, tanışı, qardaşı, qohum qərəvəsi. Hamınız xoş gəlirsiniz. Həməşə belə yerlərdə durun. Bu qürbətlikdə Allah sizi qorusun. Allah sizi saxlasın. Həməşə yaxşı günlərdə olun. Belə məclislərdə olun. Belə məclislərdə olun həməşə. Çox razıyım. Sağ olun mənim oğlumun. Xeyir işinə əlifsiniz, ona da borc olsun sizin qapılara xeyir iş etsinlər. Hamınıza, balalarınıza yaxşı gün, toy xeyir işlər qismat olsun. Xoş gəlirsiniz, nəvəm də böyük kişi olsun, atalan alı böyüsün, yarayan bəndələrdən olsun. Bu kiçik toyunda Allah mübərək eləsin, mən də iştirak elədim, çox şükür Allaha. Xoş gəlirsiniz. Çox sağ olun, biz də sizlərin təbriklərinə qoşuruq. Hə, gözəl musiqilərimiz gələcək indiysə. Thank you.
yana, davay qoşumun qızım. Sən olana var gəli, anam sənə qaydara. Sən olana var gəli, anam sənə qaydara. Ay şəbal mənim tağımda, quşam al yanağımda. Şəbal mənim tağımda, quşam al yanağımda. Həqiqətən bu gözəl günümüzdə biri-birinə dəyərli qonaqlarımız iştirak eləyir. Gözəl günümüzdə Balaca bəyimizin Bibi və əm ocağından gələn doğmalar, əmlər və bibilər. Bibilər, bizim ləhçəmizdən deyək. Nəzakət bibi, biz sizləri dəvət edirik. Hər birinizi bir daha xoş gördük. Qədəmləriniz həməşə belə gözəl günlərə, toylara, düğünlərə. İnşallah Balaca bəyimizin növbəti qədəminiz. Gəlif gedəsiz, amma növbəti belə xoş gününüz. İnşallah Balaca bəyimizin böyük toyunda. Sağ ol, sağ ol. Hörmətli qardaş, çox sağ ol. Sən ki, elə gözəl tamadalığı da başa düşməmiş qardaşım, sağ ol. Gəlin bir daha Allah mübarək eləsin deyirəm. Bütün buraya yığılan cəmaatın hər birinə arzu edirəm belə xeyir işlərdən qismət olsun. Bu gözəl günlərə hər birinin qapısına qismət olsun. Bu balaca məclisdən, bu balaca xeyir işdən böyük toyunu görək. Hər birinə burada oturan ana-bacılarımıza qismət olsun deyirəm. Oğul toyu, qız toyu. Qış şanlandırsınlar, oğlu öyləndirsinlər, mübarək olsun deyirəm. Sağ ol, görür. Çox sağ ol. Çox sağ olun, əziz xalqım. El obam, çox sağ olun ki, gəldiniz. Bugünkü günü bizim xeyir işimizə, bizlə şərik oldunuz. Hamınıza minnətdaram, ana-bacılarımız, hamınız çox sağ olun. Gələn ayaqlarınız var olsun. Allah hər birimizin qapımıza xeyir işlər olsun, biz də gedib orada iştirak edə bilək. Çox sağ olun. Tamam.
yatakta çağır beni çağır geri. Aramız o felakta seven hemen cevapta eşkimizi yatakta dinleme son merdemi. Uzaq bir şəhərlərdən qonaqlarımız var. Əm oğlu və Bib oğlu. Əziz dəyərli qohumlar, biz sizləri dəvət edirik. Bib oğlu, əm oğlu. Biz sizləri dəvət edirik musiqili meydanımıza. Belə bir istək var. Təbrik edirəm. İnşallah böyük toylarda gələn şəhərə buna. Baş üstə. Biz sizlərin adından təbrik edirik. Gözəl günümüz mübarək olsun. İnşallah balaca bəyimizin Allah hər birini var eləsin. İnşallah qurban bəyim böyük toyunda Bib oğlu, əm oğlu sevərlərin hər birini biz nə edirik? Rəqsə dəvət edirik. Can gəmi
ne bilirdi ne bahar onda onda yedi beni koyup gidi indire gibilerle kendini yakındı bana yakındı bana cümle yarım onda yedi benim de vahim alıp eşke düştüğüm o günler demler o demlerin içi ne baharım onda yedi ne baharım onda Çok sağ olun. Nezaket Hanım, hoş duyanmayalım. Güzel hoş geldiniz.